15 iyul hadisələri Türkiyənin xainlərə vurduğu tərsillə oldu. Xalq sübut etdi ki, onun sıralarında xəyanətkarlara yer yoxdur. Türkiyədə çevrilişə cəhdin ikinci ünlülümünə həsr olunmuş tədbirdə səslənən bu fikirlər iştirakçılara bir daha həmin günləri xatırlatdı. Toplantıda 15 iyul 2016-cı ildə baş verən qanlı olayların iştirakçıları və şahidlərinin müsahibələrinin yer aldığı film bədii kompozisiya nümayiş etdirildi. Qeyd olundu ki, Türkiyə dövləti terrorçularla sona qədər mübarizə aparacaq. Uşaqlarının və ölkənin gələcəyini xainlərə buraxmayacaq. Bugün Türkiye Cumhuriyeti çeşitli terör örgütleriyle mücadele etmekte. Bunların adı FETÖ de olsa, PKK da olsa, DHKPC de olsa, başka ne olacaksa olsa hepsi devletimizin, milletimizin düşmanları. Ve bu hainler emin olun ki hepsi de yaptıklarının bedelini ödeyecek, yaptıklarının cezasını çekeceklerdir. Şehitler verme pahasına 251 tane kahramanımızı şehit olarak cennete göndermek pahasına bunu bir daha gördük. Hele ki milletin varlığına kasteden, milleti yok etmeye çalışan, vatanı, devleti yabancılara, başkalarına teslim etmeye çalışan hainlerin önünde. Çıxış edənlər 15 iyulda xalqa güllə açan əsgərlərlə erməni terrorçuları arasında paralel apardılar. Qeyd olundu ki, həmin gün öz millətinə qarşı çıxan, sonra da diz çökən əsgər Türk əsgəri deyil.